Allah birini bir şeye bağlı görəndə imtihanlarla qopartmağa başlayır. Ayırmağa başlayır. Allah'ın bundan başka işi yoktur insanla. Hey, ümid elədiklərindən qopardır insanı. İmtihanlar belə olur. Nəyə arxalanırsan, biri görsən onu vurur. Nəyə söykənirsən, ona zərbə vurur. Özü də deyir ki, İzzət və Cəlalıma and olsun ki, bəndən məndən başqa nəyə ümid eləsə, ümidini puç eləyərəm. Öz İzzət və Cəlalına and içir. Ne için Allah bu kadar belə demək mümkündürsə, bu mövzuda həssasdır? Ona görə ki, bəndəsi bir şeyə bağlananda zəifləyir və Allah istəmir ki, bəndəsi zəif olsun. Çünki Allah qudrətli bir insan yaradıb. İnsan qudrət sahibidir. İnsan əzəmətli bir varlıqdır.